Martın 10-u saat 15-radələrində paytaxtın Nəsimi rayonu Səməd Vurğun küçəsində baş vermiş silahlı insidentlə bağlı Baş Prokurorluğun İstintaq İdarəsində aparılan cinayət işi üzrə ibtidai istintaq yekunlaşıb. Bu barədə Baş Prokurorluğun Mətbuat Xidmətinin Böyük Prokuroru Kənan Zeynalov məlumat verib. İstintaqda Şahmar İsmailov, Vüqar Quliyev, Ramal Məmmədov və digərlərinin Bir qrup şəxs halında sifarişlə Nicat Əkbərova öldürmək məqsədi ilə qeyd olunan ünvanda qanunsuz əldə olunmuş odlu silahdan atəş açması, sonuncunun atəşdən yayılması nəticəsində təsadüfən həcə yerində olan Tamerlan Hüseynov və Fəqan Rəhimlinin müxtəlif xəsarətlər almasına əsaslı şübhələr müəyyən edilib. Toplanmış sübutlar əsasında qeyd olunan şəxslərə Cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham edilərək cinayət işi baxılması üçün aidiyyət üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Xatırladaq ki, martın 10-da Bakı Dövlət Sirkinin yaxınlığında baş verən silahlı insident zamanı 2 nəfər xəsarət almışdı.